Gecə saatlarında paytaxtın Sabunçu rayonu Zabrat qəsəbəsində qadını maşın vurub. Təxminən 35-40 yaşlarında şəxsiyyəti hələlik məlum olmayan qadın yol kənarı ilə gedərkən Hyundai markalı avtomobil tərəfindən vurulub. Təcili olaraq sürücü qadını xəstəxanaya çatdırıb. Xəstəxanadan verilən məlumata görə qadının vəziyyəti ağırdır. Qeyd edək ki, sürücü Sabunçu polisi tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Bak TV.